Əlim əldən getmədikcə, zazaylar zəl çoxalmadığcə, saman yaxınlaşmadığcə, fitnə fəsad artıq üzə çıxmadığcə, həjməcilik ölüm çoxalmadığcə qiyamət qorxmaz. bizər son matla. Dedmir və mətbəəyə onun arxasınca gələn güclü dalğalar arxasında bir fəlakət qoydu. Hindustanda baş verən dəhşətli zəlzələnin nəticəsində 225 min nəfər həlak olmuşdur, lakin rəsmi məlumatlara görə çoxlu sayda itkilmişlər və məhiyyətləri tapılmayan insanlar olmuşdur. baş vermiş bu zəncəle bütünlükdə hər şeyi məhv edərək aradan qaldırmış, sıradan çıxartmışdır. İn ki Allah Taala öz qüdrəti ilə qəflətdə olan insanları ayıltdı. Allah Taala buyurur: Biz ayətlərimizi insanlara qorxutmaq üçün göndərərik. Əgər məmləkətin əhalisi əzabımızın onlara gecə yatarkən gəlməyəcəyindən əmin idirlərmi bəəsunə bəyətə vəhnnəimun bəə uməmləhkətlərin əhalisi əzabımızın onlara gündüz əylənərkən gəlməyəcəyindən arxayın idirlərmi bəəsunə buhəmmə yəlbun Yağut ümməliklərin əhalisi Allahın onları dolaştırıb bəla törətməyəcəyinə naznəyməs içərisində yaşadıkları halda qəfildən onlara əzab göndərməyəcəyindən əmin idilərmi Bundan özlərinə zərər edənlərdən başqa heç kəs arxain ola bilməz Okean dalğaları uzaqdan uzağa hərəkət edərək insanlara doğru gəlməyə başlayırdı Onlar minlərlə metrlərin məsafəsini diqqət edərək sahilə yaxınlaşaraq qarşısına çıxan hər şeyi dağıdıb məhf edirdi. Bəlkə insanlar düşünərək öyüd nəsihat qəbul etsinlər. Zəzəllər Allahın qudratının nişanələridir. El-kurətul-ardıyyə mu'arrəḍatun li-ixtārin hā'ilatin wa-kəthīrə. Yer kürəsi çoxlu yaşıllıqlar, ağaclar, hündür zirvələrə malik olan möhtəşəm dağlarla örtülmüşdür. Onun tərkində isə vaxtı çatanda püskürə bilən vulkan ocaqları yerləşmişdir. İnsan heç vaxt təbii fəlakətlərdən sığortalanmamışdır. Təbiətdə Allahın hökmü ilə baş verən zəlzələlər bir an içində çox geniş yerləri yeksan edə bilər. Səlonmuş körpülər, tikinmiş möhtəşəm binalar, insanların orada yaşayaraq fəxr etdikləri böyük şəhərlər belə zəlzələlər qarşısında acizdirlər və bütün bunlar hamısı bir andağınaraq məhf ola bilər. Hər 2 dəqiqədən bir yerin tərkində zəlzələlər, titrəyişlər baş verir, lakin onların çoxsunun zəif olduğundan dolayı insan heç vaxt bunları hiss edə bilmir. Və o qadir və əzəmətli, qüdrətə maliş olan uca Allah istədiyi vaxt öz qüdrəti ilə yer kürəsini və onun üzərində olan hər şeyi bir an içində dağıdaraq məhfədə və oradakı həyata bir dəfəlik son qoya bilər. Buna baxmayaraq müasir dövrdə aparılan elmi araşdırılmalara yüksək inkişaf etmiş texnikaya və onun maliyyətlərinə arxayınlaşan bir çox insanlar elə düşünürlər ki, baş verə biləcək hər hansı bir təbii fəlakətin qarşısını almaq mümkündür. Lakin bu sahədə göstərilən bütün ciddi cəhtlərə baxmayaraq, haqqında söhbət gedən vasitələr heç bir təbii fəlakətin qarşısına ala bilməmişdir. Bu dəlişlərimizə sübut olaraq deyə bilərik ki, 1995-ci ildə Yaponiyanın Nikata şəhərində baş vermiş zəlzələnin nəticəsində Çoxlu sayda dağıntılar olmuşdur. Allah təala buyurur: Pis məqsədlərlə hiylə quranlar, pis işlər düzüb qoşanlar, Allahın onları yerə göndərməsindən yaxud özləri də bilmədən onlara hardan əzab gəlməsindən əmin idilərmi? عَذَابٌ مِنْ حَيْثُ لَا يَشْعُرُونَ Və əgəzim dolaşarkən, səfər əsnasında əzabın onları yaxalamasından, Allahın onları məxf etməsindən qoşmurdularmı axı ah, onlar Allahın əzabından canlarını qaşıb qurtara bilməzlər yoxsa onlar tədricən əzaba düşər olmayacaqlarından əmin idilərmi Bir şeyi sizin nəzərinizə çatdırmaq istəyirəm ki, yerin hər hansı bir hissəsində baş verən zəlzələ Allahdan insanlara hədlərini aşdıqları üçün göndərilən xəbərdarlıqdır. İnsanlar bilməlidirlər ki, onların ixtiyarına verdiyi yer Allahın əmrinə tabedir. Həzihi el-mədinə Yaponların tikdiyi bu şəhərin binaları bütün digər obyektlər mövcud qayda-qanunlara, zəlzələlərə tab gətirəcək şəkildə tikilmişdir. Yapon alimləri milyardlarla dollarlarla sərf edərək zəlzələlərin qarşısını almaq üçün çoxlu sınaqlar yerinə yetirmişlər, lakin bütün bu cəhdlər səmərəsiz olmuşdur. Onların heç ağıllarına belə bilməyən vaxtda baş verən zəlzələ qarşısında heç nə edə bilməmişdilər, aciz qalmışdılar. وبنالار کی انلارا ən güclü zəlzələyə dözümlü şəkildə tikmişlər, artıq sanki kağızdan düzəldilmiş əşyalar kimi yerə çəkdi. 2010 il 23 avqust. وكأن تلك المباني والمنشآت شُيدت من الورق. İrəsmondan əvvəl Hind okeanında yerləşən Baraqat adasında güclü partlayış baş verdi. Çox uzaq məsafədə yerləşən həmin anadakı olan partlayışın təsiri 5000 kilometrə qədər çatmış və dünya ölkələrinin müvafiq cihazları vasitəsilə qeydə alınmışdır. Baş vermiş bu zəlzələnin gücündən havaya qalxmış toz və tüstü sütunlarının hündürlüyü 35 kilometrə çatmış, 1200 kvadrat kilometrə qədər göyün üzü artıq toz şəklində olmuş duman birincidir və bu 2 il müddətinə qədər çəkmişdir. Allah təala buyurur: "Məgər onlar başlarının üstündəki göyü və ayaqlarının altındakı yeri görmürlərmi? Əgər istəsəydik, onları yerə batırıb, yaxud göyün bir parçasını onların başına endirərdik. Şübhəsiz ki, bunda tövbə edib Allah tərəf dönənlər üçün böyük bir ibrətlər vardır." İnsanın ayağının altında sakit duran bu yer lazım olanda daşır, dağılır. Kimləri isə məfət etmək üçün batırır. Bunlar hamısı insanların haqqı başa düşüb günahlarını etiraf etmələri üçün, axirəti, qiyaməti onlara xatırlatması üçün açığaydın dəlildir. Hansı ki, o gün insanlar haqq yasa üçün malın, övladın onlara fayda verməyəcəyi bir gündə toplanacaqlar. Və o da, əlbəttə, böyük fəzəanın vəziyyətinə xatırlatmadır. Onlar çağırılarkən və toplanarkən, o zaman pulu və övladları fayda verməyəcək. Fırtınalar və qəfil yağışlar Allahın ordusundan bir ordudur. Allah təala deyir: "Sizə qorxu və ümid məqsədi ilə şimşək gətirən, buludları yaradan odur." Hər yurdun ruhu Allahı xatırlayır, mələklər də onun qorxusundan onu əyidir. Allah ildırım göndərir və istədiyini vurur. Həqiqətən də onun cəzası çox şiddətlidir. ويرسل الصواعق فيصيب بها من يشاء وهم يجادلون في الله وهو شديد الانعام <applause>